Yəqin siz o cizgi filmlərində, multiklarda bunu görmüsünüz də. Var belə, elə bilin ki, dovşan gedir, onun qabağında da belə ipdə, düz önündə bir belə kök salladıblar və o kök hələ belə onun qabağındadır da, kimsə arxadan bunu tutub və o kök onun qabağında, bu da hələ onun dalıyca gedir, gedir, gedir. Heç cür o arzusunda olduğu o kökə çata bilmir ki, onu yesin, onu əldə eləsin. Yəni ki, narsistin münasibəti budur. Sən onun o xəyalın dalıyca elə gedirsən, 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 gedirsən ki, nə vaxtsa bunu əldə edəcəyəm, nə vaxtsa bu qayıdacaq. Amma narsistdə məsələ budur ki, sən ancaq ilk zamanlarda sən onun üçün çox maraqlısan. Yəni ki, sən onun üçün bağlı bir kitabsan da. O hələ tanımır səni, necəsən, nətərsən. Yəni sənin çətin situasiyalarda necə reaksiyalar verəcəksən, sənin isterikan necədir, sənin ağlamağın necədir, sənin əvəz çıxmaqların necədir, sən ümumiyyətlə qısasçısanmı, deyilsənmi, triangulyasiyalar səndə edəcəksənmi? Yəni ki, bir müəyyən ssenarilər hər zaman narsistin həyatında var. Yəni ki, sən Wagner'ın dediyi kimi səni o fantaziyanın içine daxil edir.